إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. Bilal'ın verdiği əzanda 15 cümlə və iqamədə də 11 cümlə keçir. Və iqamədə də 11 cümlə keçir. Əzanda necədir? Allahu Akbar, Allahu Akbar, Allahu Akbar, Allahu Akbar 4 oldu. Eşhedü en la ilahe illallah, eşhedü en la ilahe illallah. Eşhedü enne Muhammeden Resulullah. Eşhedü enne Muhammeden Resulullah. 8 oldu. Hayye alessalâh. Hayye alessalâh. Hayye alelfelâh. Hayye alelfelâh. Bu da 4 oldu. 12. Ve 2 defa tekbir. Allahu Akbar. Allahu Akbar. Ve sonda da 15. La ilahe illallah. La ilahe illallah. Amma iqamənin 11 cümlə və ya kəlimə olmasına gəldikdə isə 2 dəfə təkbir, yəni Allahu Akbar, Allahu Akbar, Əşhədu ən la ilahə illallah, Əşhədu ənnə Muhammedən Rasulullah, Həyə aləssaləh, Həyə aləlfələh, Qad qaməti salətu, qad qaməti saləh, Allahu Akbar, Allahu Akbar, La ilahə illallah. Bununla artıq iqamənin sözləri də tamamlanır. Və İmam Əhmədə görə ən yaxşı olan budur. Çünki Bilalın verdiyi əzan və iqamə bu cür idi.